Hər hansı bir yeniliklərdən, xəbərdən söhbət düşürsə, o zaman biz Həmidi dəvət etməliyik ki, gəlin görək bu günləri kino sahəsində nə kimi yeniliklər var. Sabahın xeyir, çox gözəl görsən, yəni bu axır vaxtlar bütün gözəl görünürsən. Çünki yəqin mağazalarımı düzgün seçirəm də, təşəkkür edirəm. Məncə də. Fira kinomandan söhbət düşdü, ümumiyyətlə filmlərdən söhbət düşdü. Həyatda film kimi bir hadisə baş verib dünyada. İnana bilməzsən. Səncə səhraya qar yağa bilər? Nəsə, ağlıma gəlmir, amma o hadisədir, yoxsa filmdir. İndi onu sən özündə, Əlcəzairdə, qərb tərəfdə, Əyn Səfra şəhərində fikirləş ki, qar və çovğun, belə desək də, hava şəraiti hökm sürür və bu turistlərin də axınını, belə desək, artıq çoxaldır. Və onu da deyim ki, 1979-cu ilin 18 fevralında ən son, belə deyək də, qar orada olub. Yəni, orada ondan sonra qar olmamışdı və artıq insanlar sevinir, hər kəs selfilər çəkdirir. Selfi xəstələr bu arada orada çoxdur, onu da vurguluyum. Və düşün ki, bir çoxlar artıq orada film çəkməyin qərarı alıb. Yəni, bu artıq həqiqətdir də, film deyil. Gördüyün kimi həqiqətdir. Bu dəfə sənə inanıram, çünki bilirəm ki, ən azı Nizami Kino Mərkəzində olan filmlər qədər bu da bir həqiqət olacaq. Məncə də Nizami Kino Mərkəzində həm də qala gecələrdə həqiqətdir, bu yaxınlarda çox möhtəşəm qalalar olacaq, onlar haqqında da məlumat verəcəm. Amma indi isə nə edirik? Təşəkkürlər. Təşəkkürlər, təşəkkürlər. Bir də çox maraqlı bir pəncəyim var. Bəli, bugün çünki mən yeni dostlarımdan biri Rossi-dən geyinmişəm. Rossi çox möhtəşəmdir, Rossini mən çox sevdim. Əcəm metrosu yaxınlığında yerləşir. Böyük indirimlər var. Ən zövqlü, ən dəbli bəylərin tək məkanı oradır. Və bizim dostumuz Hiva Pink Accessories. Həmişə oldu ki. Hinin doğum günüdür, sən demən. Dünən mən xəbər tutdum. Hini təbrik edirik. Hüseyin burada olmasan da, Hüseyin gedib qeyd eləmək Hinin ad gününü. Hüseyin, sən də salamlayırıq. Yaxşı ki, Hiva var. Yaxşı ki, zövqlü bəylərin markasıdır. Və Hidə böyük indirimlər var bu iki gün ərzində. Bütün bəyləri demək istəyir ki, bax, bu cür gözəl aksesuarlar istəyirsinizsə, mütləq Hiyə üst tutursunuz. Və sonda mənim əziz dostum, dəyişilməz dostum, Elman Safarov Bakinka M Studio-nun yeganə bəylər üçün nəzərdə tutulmuş saç ustasıdır. Başda Elman xanım olmaqla, hər kəs orada dərin təşəkkür edir. Sən deyirsən ki, Hi bəylər üçün, amma mən xanım olaraq bir çox ləvazimatları, elə aksesuarları Hi-dən əldə edirəm. Bu arada, istər papaqlara, istər şəflərə, istər əlcələyə gələcək, bəylərin də olsa, onları da biz xanımlar əldən almışıq, ona görə dəyərli xanımlar. Yəni, Həmidə qulaq asmayın, bəylər üçün dedik, etməyin, siz özünüz gedin, əmin olun ki, özünüz üçün o qədər gözəl ləvazimatlı aksesuarlar tapacaqsınız ki, bəylər qalacaq bir kənara. Hətta çantalarımıza da artıq Bəli, bəli, bizdə heç o çantalardan yoxdur, amma artıq Firada o çantalardan var. Hətta, belə desə, musiqini də qoşur, alır əlinə, orada musiqili çantalarla gəlir. Bəli, kimdə var bu cür çanta? Əlbəttə, biz xanımlarda. Amma indi isə biz nə edirik? İndi isə Nizami Kino Mərkəzinin bizə təqdim etdiyi, yəni onun təşkilatı dəstəyi ilə Həmidin təqdim etdiyi Kino Man rubrikasını izləyirik. Ey kinomanlar, siz yenə də dünya kino aləminin ən yeni premyeralarının tək məkanı kinomandasınız. Heç bilirsiniz, Nizami Kino Mərkəzi sizə bu həftə hansı filmləri təqdim edir? Gəlin bir yerdə baxaq. Zənglər, çox təhlükəli bir filmdir. Bəli, bir video kaset düşünün. Və düşünün ki, o video kasetə baxan hər kəs bir həftə sonra dünyasını dəyişir. Və bir gənc bu kaseti araşdırmağa çalışır. Lakin onun sevgilisi onun yerini çox qorxaraq bütün bu təhlükəni və zərbəni öz üzərinə götürür. İnanın, bu filmdə olan təhlükələri heç bir filmdə hələ də görməmişsiniz. Ona görə də Nizami Kino Mərkəzinə qaçaraq Zənglər filmini mütləq seyr edin. Ha,
Gülməyə hazır olun, belə ki, Cavid Təvəkkül sizə hoqqa göstərəcək. Heç bilirsiniz hoqqadan nələr baş verir? Gəlin, mən sizə qısaca danışım. Deməli, orada bir adi kənd qızı, qız xanım, atasının məcbur etdiyi bir insanla evlənmək məcburiyyətində qalır. Lakin onun sevgilisi, eşkin, heç bilirsiniz bu xəbəri eşidəndə nələr edir? Filmdə həqiqətən də çox böyük hoqqalar dönür. Onu isə yalnız Nizami Kino Mərkəzində hoqqanı seyr etsəz, biləcəksiniz. Əcimi qaçırdılar! Xoruz banına qədər bizi tutmasalar, mən onda sən hal almam. Hansısa şərəfsiz mənim qızımı qaçırdı. Qızı qaçırdan olan mənəm! Eşkim! Nə qovarı qaçırsan? Hər yaxşı oğlanın bacısı mənim bacımdır. Yox, biz ayrılmamalıyıq. Yox, getmə. Vaxt bitdi. Film də bitdi. İndi isə elə özüm gedirəm, gedirəm ki, gələn həftə sizə bundan da qorxulu, bundan da gülməli və maraqlı filmləri gətirəm. Nizami Kino Mərkəzində gələn həftə yenə də görüşərik. Hələlik!